Bu gün sizə yenə ikili bir setlə gəlmişəm. Bu iki məhsulu birgə istifadə edən şəxslərdə hansı problemlər yarana bilməz və yaxud hansı problemlərdən daha da irəliləməsinin qarşısını ala bilərsiniz. Bu gün ondan danışacağam. Bu gördüyünüz məhsullar xitazan və kordiseps məhsullarıdır. Bu iki məhsulu birgə istifadə edən şəxslərdə qaraciyər piylənməsi, mədə-bağırsaq problemləri, qastrit, xora, kolit kimi problemlərin həm qarşısını ala bilərsiniz, həm də öz müalicə prosedurunuzda bu təbii vasitələrdən dəstəkləyici vasitə kimi istifadə edə bilərsiniz. Əks təsiri ziyanı yoxdur, tam təbii qida ala bilərdik. Tibet reseptləri ilə hazırlanan bir məhsullardır. Bu iki məhsulu dediyim kimi bir yerdə istifadə edərək sadəcə bu problemlərdən, saydığım hallardan özünüzü qoruya bilərsiniz. Çünki tək-tək istifadəsi fərqli funksiyalar yerinə yetirir. Birgə istifadəsi isə artıq set sayılır və orqanizmdə saydığım problemlərdə çox gözəl müsbət effekt verir və bu effekti də hiss eləmək üçün ən az 25 gün bu iki məhsulu bizim dediyimiz sxema ilə istifadə etməlisiniz. Əgər siz də saydığım bu hallardan orqanizmanızı qorumaq istəyirsinizsə, vaxt itirmədən mənimlə əlaqə saxlayın.